Yay mövsümündə meyvəni həddindən artıq yedikdə pillənmə və şəkər xəstəliyinə səbəb olur. Meyvələrin tərkibindəki vitamin və minerallar sayəsində orqanizm üçün çox faydalı olsa da, sağlamlıq problemlərinə səbəb ola bilər. Sağlamlıq Elmləri Universiteti Qidalanma və Pəhriz Kafedrası İcma Qidalanması Kafedrasının müdiri Dr. Elvan Yılmaz Akyüzün sözlərinə görə, bu həddindən artıq enerji almasına, tərkibindəki təbii şəkərin yağ olaraq yığılmasına və kilo almasına səbəb ola bilər. Hər meyvənin fərqli qida maddələri və sağlamlığa təsirləri var. Ona görə də ən çox diqqət yetirməli olan məsələ qəbul edilən miqdardır. Həkim sağlam insanlara gündə ən azı 5 porsiya meyvə və tərəvəz yeməyi tövsiyə edib. Bunun 2-3 porsiyasının meyvə olduğunu bildirib. Fərdi olaraq isə qadınların gündə 2, kişilərin isə 3 porsiya meyvə istehlak etməsi kifayətdir. Meyvələr qabığı soyulmadan qabığı ilə birlikdə yeyilməlidir. Lazım gələrsə, mümkün qədər nazik şəkildə soyulmalıdır.